Salam dostlar, bugün istəyirəm Binance birjası haqqında danışım və baxaq görək Binance birjasının hansı imkanları var, burada necə alver etmək olar, belə deyək də exchange trading eləmək olar və digər məsələlərə baxaq. İndi mən hazırda öz kabinetimə girmişəm, burada qeydiyyat keçmək elə də çətin deyil ki, mən burada qeydiyyat keçməyi təzədən sizə göstərim. Videonun altında link var, təbii ki linkdən keçib qeydiyyat keçsə siz mənə birbaşa olaraq minnətdarlıq bildirmiş olursunuz. Başlayaq əsas məsələlərə. Burada qeydiyyatdan keçdikdən sonra siz orada bütün lazım olan nömrənizi təsdiq edirsiniz, emailinizi təsdiq edirsiniz, mütləq F2A kodunu qoşursunuz ki, daha sonra təhlükəsizliklə probleminiz olmasın. Yəni, bunlar aydın məsələdir. Mənim indi hal-hazırda burada 5.86 Ethereum klassikim var və demək olar ki, bir ədəd BNB tokenim var. Bunu mən təbii ki buradan çıxarda bilərəm, bu problemsiz, amma ilk öncə gəlin baxaq görək burada nə var, nə yox. Wallet bölməsinə girdi, yəni cüzdanlarda, kaşloklar bölməsinə, burada türk dili varsa, amma mən sonra türk dilini başa düşməyəcəm nə var, nə yox. Wallet düyməsində depozit bölməsinə girdik, burada istədiyimiz kriptovaluta üzrə depozit eləyə bilərik. Əgər qabağında suspend yazılıbsa, deməli həmən kriptovalutanın depoziti müvəqqəti olaraq saxlanılıb. Yəqin ki bu müvəqqəti bir şeydir və daha sonra düzələcək. İndi hal-hazırda Binance özü də Bitcoin'in bir kopyasını yaratdıqlarına görə, yəni necə? Binance'da olan bir Bitcoin həmişə standart bir Bitcoin'a bərabərdir. Burada görsünüz, BIP32 də var. Hansı ki, BIP32 vasitəsilə də Bitcoin göndərmək olar, amma biz sizdən normal Bitcoin isə, heç biri Binance adiyyatı olmayan Bitcoin isə, təbii ki, həmin Bitcoin'ləri burada BTC seçməklə öz adresinizi götürürsünüz və bu adresinizə göndəririz. Həmçinin QR kod formasında da adres burada. İstəsəz QR kodu yükləyib, hansısa dostunuza göndərə bilərsiniz ki, o sizə daha sonra Bitcoin göndərsin. Çıxarış, digər kriptovalutalarının da aydındır, indi çıxarışa da qayıdacağım. Tutaq ki, BIM kriptovalutası göndərsinizsə, burada da yəni adres var, göndərsiniz. Burada bir dənə diqqətli olun, Ripple göndərərkən mütləq diqqətli olun. Sizə Ripple adres verir və destination tag verir. Bir neçə kriptovalutada belə bir şey var, destination tag deyilən bir şey var. Bunu mütləq yadınızda saxlayın ki, siz hər ikisini istifadə eləməlisiniz. Siz götürüb birbaşa bu adresi göndərsəz, həmin Ripple-lar sizə gəlməyəcək. Ona görə mütləq destination tag-a diqqət yetirin ki, siz destination tag-ı yazmış olasın. Bura Ripple göndərəndə. Ümumiyyətlə, bir çox yerdə Ripple belədir. Ripple biraz belə qaranlıq işləri var. Bu da ki, Ripple-da niyə belədir? Çünki bunlar artıq bir wallet açıblar, oraya 20 dənə Ripple deposit qoyublar. Hər abunəti üçün adres açdıqda artıq bu 20 dənə Ripple-ın donmasına səbəb olacaq. Bu da ki, təbii ki, istifadəçilərə də lazım deyil, Ripple-a da lazım deyil, həmçinin Binance-a da lazım deyil. Nəyəsə, keçək WeDrop bölməsinə. WeDrop bölməsində də təbii ki, biz istədiyimiz kriptovalutanı seçə bilərik, hansını ki çıxarmaq istəyirik. Tox ki, məndə burada ETC var, çıxarmaq istəyirəm. Bura daxil eləyirsiniz. Məndə hal-hazırda ağ siyahı adreslərdir, amma sizə burada standart olaraq adres daxil edirsiniz. Bura neçə dənə deməli, adres, neçə dənə ETC çıxarmaq istəyirsiniz, onu daxil edirsiniz. Sonra submit düyməsini sıxırsınız, F2A kodunuz varsa onu yazırsınız, SMS kodunuz varsa SMS kodunuzu yazırsınız və emailinizdən təsdiq eləyib, necə desə, çıxarışınızı eləyə bilərsiniz. Burada depozit və çıxarış istoriyası var, tarixçəsi var. Baxa bilərik, bu depozitlər, misal üçün, məndə olan depozitlər bunlar. Və təbii ki, birjadan çıxarışlar da hər bir şey burada var, göstərilir ki, hansı nədir. Bax, görürsünüz, burada cancel yazılıbsa, deməli, bu çıxarışı mən belə deyək də ləğv etmişəm. Əgər complete yazılıbsa, deməli, bu çıxarış həyata keçib və əgər hal-hazırda çıxarış qoyduysa, processes yazılıbsa, deməli, hal-hazırda çıxarış prosesisədir və çıxacaq qısa bir zamandan. Burada isə, deməli, əgər sizin balansınızda ontoloji və yaxud digər belə kriptovalutalar varsa, necə desək, TRX kimi kriptovaluta varsa, ontoloji kimi kriptovaluta varsa, sizə avtomatik olaraq burdan gəlir-gəlir. Həmin gəlirləri təbii ki, birja özünə götürmür və dərhal abunətçinin, belə deyək də, istifadəçinin özünə verir. Orderlər siyasında nə var? Bu vaxtacan istifadə elədiyiniz orderlərdir. Mən də hal-hazırda burada qısa zamanlarda açıq orderlər yoxdur. Bax, o açıq order döyməsidir. Açıq order olmadığına görə burada no records found. Əgər siz hansısa bir order açmışsınızsa, onu tapa bilmirsinizsə, girib burdan tapıb ləğv edə bilərsiniz. Order tarixçəsi isə, order nədir? Alqı-satqı tarixçəsindən gedir söhbət. Razılaşma, belə deyək, razılaşma tarixçəsi. Görürsünüz, burada isə açıq order var. Yəni, daha doğrusu satılmış, alınmış orderlər var, hansıları ki, görə bilərik burada. Və burada diqqətinizə yetirəyim ki, burada görürsünüz, komissiya BNB.
Buna qaydacam hələ, buna qaydacam təbii ki. Və BIOS burada komissiya yazıb ki, BNB ilə çıxılıb. Yəni, mən burada Tron'u USDT'ye dəyişmişəm, amma komissiya olaraq BNB'ni ödəmişəm. Təbii ki, bu bir janrızın komissiyası var. Və mən BNB olaraq komissiya ödəmişəm. 195 dollarlıq, belə deyək də, bir razılaşmaya, orderə, order razılaşmaya, yəni bunu yadda saxlayın. Mən 0.0093, belə deyək də, yəni gördünüz bu rəqam qədər komissiya ödəmişəm. İndi isə gəlin BNB məsələsinə baxaq indi. Qobdan baxaq Albert tarixçəsinə. Burada da bizim Albert tarixçəmizdir. Bu da bax görürsüz bütün komissiyalar BNB ilə gedir. Heç bir kriptovalyutanı komissiya olaraq ödəmirsiniz və BNB ilə ödəyirsiniz. Bu buna qayıdaq indi bu nə məsələdir burada? Bu BNB məsələsi. Burada girək öz hesabımıza. Yadda saxlayın ki, bax burada belə bir şey var. Deməli hər sizin etdiyiniz alverdən, sizdən birja bu qədər komissiya tutur. Və siz bu komissiyanı BNB ilə ödəyə bilərsiniz. Bu halda siz artıq 25%, belə deyək də, 25% burada ekonomiya edirsiniz. Yəni BNB tokenini sadəcə olaraq balansınızda saxlayırsınız. O artıq belə deyək də bir növ benzin növü oynayır bu birjada. Yəni benzin kimi istifadə olunur. Yəni siz elə bir ki, birja maşın da onu sürürsünüz. Amma əvəzinə benzin istifadə edirsiniz, BNB belə deyək də. Yəni bu dildə başa salsam, yəqin ki, çoxlarına biraz belə daha yaxşı anlayışlı olar. Çünki çox adamlar komissiya və yaxud belə məsələlərdə biraz bilmirlər. Yəni yeni gələn insanlar var, çanslar kimi bilmirlər. Və təbii ki, burada hər bir məlumat var. Yəni, bax, bura əsas kabinetdə, əsas dashboard, əsas iş yeridir. Yəni, bütün məlumatlar burada var. Ümumi mənim balansımda olan aktivlər Bitcoin şəklində görürsünüz bu qədədir. Dollar şəklində isə bu qədədir. Yəni, məndə hal-hazırda var ETC, yəni Ethereum Classic və BNB tokeni. Ümumilikdə bunlar 42 dollar edir və yaxud 0.0051 5 son 2000 Satoshi belə desək daha rahat olar edir. Burada isə son giriş necə desə IP-ləridir. Mən IP-ləri yəqin ki üstündən bir dəsə xəttdən zaddan çəkərik. Ya da qalsın problem yoxdur. Onsa məndə IP-lər VPN-dir və heç biri özümə məxsus deyil. Və belə ilə aydın məsələdir. Burada hər şeyi anladıq ki, burada depozit qoymaq, çıxarış etmək və BNB tokeni nəyə lazımdır? Onu da danışdıq, başa saldım. İndi gəlin marketə girək. Marketə girək və baxaq görək marketdə nələr var. Belə deyək də, ümumi marketdə baxırıq ki, nə alınır, nə satılır, hər bir şey var. Ən son dəfə, ən son 24 saat ərzində 8% bu düşüb. Ən son 24% ərzində isə Privat X, PVX kriptovalutası 28% belə deyək də, gəlir verib. Burada bütün məlumatlar var. İndi isə alver etmək istəyirsinizsə, burada deməli var sadə, advanced, margin. Biz marjaya girməyəcəyik. Marjinal ümumiyyətlə bizlik deyil hələ ki. Bunun üçün sənədləşdirmək işini həyata keçirmək lazımdır. Advanced da girməyəcəyik. Advanced da biraz daha güclü traderlər üçün. Yəni konkret olaraq bildiyimiz xəttlər, məhdlər, belə traderlər üçün. Bura biz girməyəcəyik. Biz sadəcə basic, yəni sadə varianta girəcəyik. Sadə varianta giririk. Biz indi burada Ethereum Classic satmalıyıq. İndi Ethereum Classic satmalıyıq. Amma burada görürük ki, biz yazılıb, bax bura, sağ tərəfdə BNB, yəni bu nə deməkdir? Biz Ethereum Classic yazıb və Ethereum Classic BNB nisbətində sata bilərik. Yəni Ethereum Classic-i satıb BNB eləyə bilərik. Bitcoin eləyə bilərik həmçinin. Altcoin-lardan digərlərini seçə bilərik. Məsəl üçün Ethereum əvəzi sata bilərik. Yəni satıb Ethereum eləyə bilərik. TRX edənməli, çünki TRX ilə bunun cütləşməsi yoxdur. XRP baxaq, səhvəmcə XRP ilə yoxdur. Ethereum ilə var. Və USD var burada. USD də bir neçə cür olur. Pax olur, TrueUSD, USDC, USDT. Ən yaxşı halda USDC, USDC, yəni USD Coin və yaxud USDT, yəni Tether USDC-i istifadə eləmək olar. Mən bütün hallarda Tether USDC-ni götürürəm və Tether əvəzi öz Ethereum klassiklərini satıram. Baxırıq qiymətlərə. Baxırıq qiymətlərə. Biz burada istəsək, bax, belə böyüdə də bilərik. Yəni, belə böyüdə də bilərik, baxa bilərik. Amma, yəni, biz sadəcə olaraq satmağa girmişiksə, yəni, trading eləmiriksə, baxa bilərik. Burada 30 dəqiqə, hər 30 dəqiqədən bir, bax, bunların arasında, bu gördüyünüz xəttlərin arasında, bax, bu şamların arasında 30 dəqiqə məsafə var, belə deyək, 30 dəqiqədən bir olan məsafələr. Biz seçirik 3 dəqiqədən bir və baxırıq, görürük ki, saat bax burada yazır. 21:09-da Ethereum Classic 4:69-a qədər qalxmışdı. İndi isə Ethereum Classic 4:58-dədir. Biz təbii ki, bizim məqsədimiz burada sadəcə olaraq video üçün satmaqdır və təbii ki, burada belə deyək də öz alverimizi edirik.
Burada limit var, limit bölməsi. Biz bütün Ethereum klasiklerimizi götürürük, burada 100% yazırıq. Və limitlə sata bilərik biz, limitlə sata bilərik. Bu nə deməkdir? Buradan qiymətə baxırıq. İstədiyimiz qiyməti qoyuruq. Tutaq ki, indi baxırıq 4.58-di. Biz qoya bilərik order 4.65. Və avtomatik olaraq bizim Ethereum klasiklerimiz Ethereum klasik 4.65 qiymətlə qalxanda avtomatik olaraq satılır. Yox, sizə bu lazım deyilsə, həmçinin alışda da hələdir. Tutaq ki, 3 dollardan almaq istəyiriksə Ethereum klasik. Tutaq ki, yazırıq ki, bura. Qiymət misal üçün 3 dollar 50 sent olanda biz 100 dənə Ethereum alaq, Ethereum klasik alaq. Və beləcə order qoyuruq, buy ETC qoyuruq və beləliklə orderi qoymuş oluruq. Və təbii ki, qiymət 3 dollar 50 sent düşəndə avtomatik bizim orderimiz işə düşür və avtomatik olaraq biz belə deyək də həmin tokeni, həmin kriptovalyutanı almış oluruq. Bəs necə eləmək olar? Misal üçün, elə insan var ki, o sadəcə olaraq tutaq ki, mən miningdən gətirmişəm və mənə maraqlı deyil orada 5-8 nədir, yaxud 5-68-69 nədir, bunlar ümumiyyətlə maraqlı deyil. Mən istəyirəm ki, sadəcə olaraq faktiki qiymətə satın. Faktiki qiymətə satmaq üçün isə və yaxud faktiki qiymətdən almaq üçün isə burada market düyməsini sıxırıq və market, görs market və bazarda qiymət nədirsə, həmin qiymətə satırıq avtomatik olaraq. Bax, biz sadəcə Ethereum klasiklərimizi daxil edirik bura və birca özü marketdə olan gördüyünüz, bax, bu iki qiymət arasında olan, yəni hansı alış 5, 58-21-lə, biz indi satsaq, 58-21-lə satacaq, alsaq 58-69-na alacaq. Və belə ilə qoyuruq və sell ETC eləyirik ki, belə deyək də, bizim Ethereum klasiklərimiz satılsın və biz orada hansısa klik eləməyik, hansı qiymət qovmayaq, heç bir qiymət gözləməyik, bizə sadəcə olaraq satmaq məqlidir. Stop limit var. Stop limit funksiyasını tam olaraq dəqiq bilmirəm, amma bu funksiyanın açılmaq, tam olaraq dəqiq bilməm, yəni ki, artıq bilirəm, 70-80% bilirəm, amma bunun açıqlamasını versəm, bu video artıq çox uzanacaq və biz əsas məsələləri keçirik. İndi bizə bir dəqiqə olsa, elə də güclü bir trading edən adam yəqin ki, videoya baxan yoxdur ki, o durub konkret stop limitlərlə işləməyi bacarsın və yaxud burada olan stop limit orderlərindən istifadə edəsin. Və biz sadəcə olaraq marketdə satış keçirmək istəyirik. Market düyməsini sıxırıq, 100% qoyuruq və sell ETC. Yəni Ethereum klasiklərimizi satılsın. Və beləliklə bizim Ethereum klasiklərimiz necə desək satıldı və bizim balansımızda görürsüz bu yanda 26 Ethereum klasik, üzr istəyirəm, 26 USDT əmələ gəldi. Və beləliklə vəsio, biz artıq satdıq. Yəni öz kriptovalyutamızı çıxartdıq, birjaya satdıq. Yəni çox adam yazır ki, kriptovalyuta necə satmaq olar? Nə bilim, Satoshi necə satmaq olar, Bitcoin necə satmaq olar. Nəzərinizə çatdırırım ki, ümumiyyətlə 100 mindən aşağı Satoshiniz varsa, satmaq elə düşünməyin. 100-150 min, 200 min Satoshiniz varsa, hə, o halda satmağı düşünəsiniz. Çünki 100 mindən aşağı olan belə deyək də, rəqəmləri heç bir birja qəbulləmir. Siz hansı birja göndərəcəksiniz, Satoshi 50 min Satoshi, həmin birja onu oxuya bilməyəcək, bəyəni götürə bilməyəcək. Siz 100 mindən aşağı çox birjalar qəbul etmir. Bizim halımızda da Binance birjası da səhv eləməmişsə 100 min olmalıdır. Dəqiq bilmirəm, bunu bura yazırlar yoxsa yox. Yazmırlar, amma burada yazılmayıb heç yerdə, amma mən bilirəm ki, bu 100 min olmalıdır. 100 mindən aşağını inanmıram ki, hansısa birja qəbul etsin. Belə aydın məsələdir ki, necə satmaq olar? Yəni, satdıq tezerimiz var bizim. Virtual bölməsinə giririk. Məndə artıq adres burada hazır olduğuna görə. Hətta Tron hazırda, ücret artıq Trona da çıxarmaq olur USDT-ni. Bu çox gözəl bir şeydir. YRC 20 seçirik və mənim artıq adresim burada yaddaşda saxlanıldığına görə daxil edirəm. Burada balansımı daxil edirəm və submit düyməsini sıxıram. Daha sonra məndən 2F2A autentifikasiya kodunu istəyir. Əgər bu kod yoxsa məndə SMS Authentification-dan istifadə edə bilərəm. Nömrənizə qoşa bilərsiniz, SMS Authentification-ı istifadə edə bilərsiniz. Əgər Google Authentication-dan istifadə eləməyi hələ də bacarmırsınızsa, təbii ki, bunu da istifadə edə bilərsiniz. Belə ilə çıxardırsınız balansınıza və siz də olursunuz xoşbəxt. Artıq balansınızda sizin dollardır, Ethereum və yaxud hansısa bir kriptovalyuta deyil ki, gözləyəsiniz ki, görəsən qrafik aşağı düşəcək, yoxsa yuxarı düşəcək, satınmı, satmayınmı, saxlayınmı. Yəni, belə bir problemləriniz varsa, kriptovalyutanı dollar edirsiniz və saxlayırsınız. USDT ən təhlükəsiz bir kriptovalyutalardan biridir. USDT və USDC. Yəni, hansılar ki, həmişə 1 dollara bərabərdir, həmişə 1 manat 70 qəpiyə bərabərdir. Belə ilə siz qiymət aşağıda düşsə, yuxarıda qalsa heç bir riskiniz yoxdur. Siz sadəcə olaraq dollarda gözləyirsiniz. Aşağı düşəndə ola bilər ki, həmin dollarlarınızı salıb birjaya, oradan öz kriptovalyutanızı ala bilərsiniz. Video çox uzandı, istəmirəm çox uzatmaq. Bu qədər. Mütləq like eləyin, like-ların sayı çox azdır, paylaşımlar həqiqətən yoxdur, hətta Telegram qrupunda da olan insanlar bu paylaşımlar eləmir, bu çox mənfi bir şeydir. Bütün suallarınızı Telegramda yaza bilərsiniz şəxsən mənə və yaxud qrupda yaza bilərsiniz ki, sizə köməklik göstərilsin. Bu qədər, sağ olun.